bass ritmi adətən 4/3 deyilirdik. Bu da eyni zamanda tam fikriyə həyat etmək üçün həm zilhəm bəm zərbələyə çalınmalı olduğu üçün ritm olaraq 4 6, yəni 6 ədəd çərəy notdan bir xanədə istifadə olunmalıdır. Bunun 3 ədədi birinci hissədə, 3 ədədi ikinci hissədə və ikinci hissəni görsün mənim qara çapalağı dairəyə almışam ki, yəni ikinci hissə artıq burdan başlayır. Dum dam dam 1 və 2 və 3 və sonra 1 və 2 və 3 və də budur. Yəni 4 və 5 və 6 və yəni bir xanədə 6 dənə çərəy not ol, yerləşir. 4 də 6 dənə nədən yaranır? 4 də 3 + 4 də 3 biz xana dərsinə keçmişik bərabər eləyir 4/6. Yəni 2 sadə xanənin birləşməsindən, toplanmasından bir mürəkkəb xanə, yəni 4/6 yaranır. Biz 4/3 olanda da vasitimi, yəni xanə burada bitəndə, yarılayanda da, 4/6 olanda da, yəni burada bitəndə də 1 və 2 və 3 və 1 və 2 və 3 və saymağınız daha məntiqili olur.